Elə güllərimiz qəşəng açıb. Bu güllərin adı elmadır. Portulakadır. Portulaka. Cürbəcür növləri var. Bax qəşəng. Bir gülün üstündə neçə rəng açıb. Sarı, qırmızı. Bax bu rəng. Çox qəşəngdir. İndi bu dəqiqə bunlar kölgədə deyə biraz elə bir büzülüblər. Gün düşəndə daha böyük-böyük açılır. Qəşəng. Özü tez bitir, toxumları da üstündə bax. Görürsün, bu da toxumlardır. Düşdü yerə. Hazırsın da içindən. Bu xırdalar hamısı toxumlardır. Bunlardan səpirsən başqa bir qaba. Sonra gələn hamısı bitir bu cür. Buradan apar. Balkonda biz de eləmişik qəşəng. Qəşəng gül.